Hər kəsə salam. Mən Masterin 1 tədris mərkəzinin ingilis dili müəllimi Nərmin Həsənova. Bu gün sizinlə 7 aprel tarixində keçirilmiş sınaq imtahanının suallarına baxacağıq. İlk olaraq suallara başlamamışdan öncə dinləməmizə baxaq. So you've got a few minutes to discuss with your partner. So, as far as I know, the main similarity between Mars and Earth is that they can both support human life. Yeah, but do we know that's actually true? I mean, Mars is much colder than Earth, isn't it? It says here it's about minus 55 degrees most of the time, whereas on Earth, only places like Antarctica get that cold. True. Well then, I suppose you could say both planets are a similar distance from the Sun. No way! Mars is much further away. It says here it's about 228 million kilometers, while Earth is about 150 million. Yes, but in space that's not that far. Jupiter is like almost 780 million kilometers. That's why we use astronomical units when we talk about distance in space. Earth is one astronomical unit from the Sun, and Mars is 1.3. The difference doesn't sound so big when you look at it that way. I see what you mean. Jupiter is 5.2 astronomical units, so I guess you're right. What other similarities are there between the two planets? Let's see. Not the colour, obviously. Yeah. Earth is called the blue planet, and Mars is called the red planet for pretty obvious reasons. Their sizes are pretty different. Mars is about half the size of Earth. What about this? It looks like the days on both planets are almost the same length. Earth's day is 24 hours, but Mars's is about half an hour longer. You're right. Okay. Deməli, baxırıq birinci sualımıza. Yerdə gün 24 saatdir deyir, ancaq Mars'da bizim dinləməmizdə deyildi ki, baxın bura. Deməli, dinləmədə deyir ki, yerdə gün 24 saatdir, ancaq Mars'da isə yarım saat artıqdır. Yəni ki, 24 saat və yarım saat. Olacaq burada cavab B-bəndi. İkiyə baxırıq. Dialoqa əsasən düzgün variantı seçin. A bəndində deyir ki, Earth is known as the blue planet. Dialoqda da demişdi ki, iki planetin aydın səbəblərinə görə nickname-ləri var. Hansıları idi? Earth is called the blue planet and Mars is called the red planet. Demək ki, bizim cavabımız bu olduğuna görə cavab da olacaq A bəndi. Üçüncü suala baxırıq. What's the approximate distance between Mars and the Sun in astronomical unit? Astronomik vahiddə Mars ilə Günəş arasındakı məsafə nə qədərdir? Deməli, burada deyildi ki, məsafəni qısaltmaq üçün, rəqəm olaraq qısaltmaq üçün, yəni 780 milyon kilometr demək yerinə astronomik vahidlərdən istifadə edirik. Hansı ki, burada yer üçün 1-dir, Mars üçün isə 1.3-dür. Buna əsasən də biz hansı cavabı götürəcəyik? Marsı soruşduğuna görə 1.3-ü götürürük. Olur, B-bəndi. Baxaq 4-də. Dialogdan aydındır ki, A bəndində nə deyir? Both planets are the similar distance from the sun. Deyir ki, iki planetin də günəşlə məsafəsi eynidir. Xeyr. Nə dedi? Mars'ın günəşlə məsafəsi daha uzundur yerə nisbətən. Hətta burada astronomik fəaliyyətlərdə də görürük. İkidə, students are discussing ancient history. Şagirdlər qədim tarixi müzakirə edirlər. Ümumiyyətlə, qədim tarix haqqında heç nə danışılmayıbdı listening-də. Ona görə də biz B-bəndini götürə bilmərik. Hissəyə baxırıq. İnsan, ümumiyyətcə kişi, kvant mexanikasını yaxşı bilir. Ümumiyyətcə, kvant mexanikası haqqında da danışılmıyor. Buna görə səhvdir. D-də, they were at the same class in the middle school. Deyir ki, onlar məktəbdə eyni sinifdə oxuyurdular. Ancaq iki tələbə danışsa da onların eyni sinifdə oxuyub oxumadıqları barəsində hər hansısa bir məlumat verilməmişdi. Bu səbəbdən D-də səhvdir. Geriyə qalır bizə Y-bəndi. Y-yə baxaq. Size of the planets are pretty different. Nə deyir? Planetlərin ölçüləri olduqca müxtəlifdir, fərqlidir. Bəli, orada demişdi ki, Mars yerin yarısı qədərdir. Demək ki, fərqlidir. Olacaq cavabımız Y bəndi. Baxaq 5-ə. Deyir ki, hansıların cavabı verilib dialoqda? A-ya baxaq.
How far is Venera from the Sun? Deyir ki, Venera Güneş'ten ne kadar uzaktadır? Ümumiyyətcə, listening'de Venera hakkında danışılmıyor. Bana göre asefti. B'ye bakak. What are the main challenge human would face? Deyir ki, eğer insanlar Mars'ta yaşasaydılar, yaşayacakları çetinlikler hansılar olardı? Demeli, insanların ümumiyyətcə Mars'ta yaşamakları ve yaşadıkta yaranacak çetinliklerinin danışılmadı. Listing'de neden danışıldı? İki planetin müqayisəsi hansılardır? Yer ve Mars, renklerine göre farkı, ölçülerine göre farkı ve güneşli mesafesine göre farkı. Yani ki, bu da səhvdir. S'ye bakarak, S'de deyir ki, Mars'ın geoloji xüsusiyyətleri yerinki ile necə müqayisə olunur? Təbii ki, Mars'ın ve Yer'in geoloji xüsusiyyətlərindən danışmadığı için seni de götürebilmərik. D'ye bakarak, D'de deyir ki, Mars'ın insanlar tarafından keşfiyatı ve kolonizasiyası için potensial gelecek planları nelerdir? Ümumiyyətcə, Mars'ta her hansısa bir yerleşimden ve gelecek planlarından danışılmayıb dinləmədə. Y'ye bakarak, en aydın ve göze görülebilen cevap burada var. What's the nickname given to the Mars due to its color? Rengine göre Mars'a hansı nickname verilmiş, hansı ad verilmiştir? Dedi ki burada Mars is called Red Planet. Olacak cevabımız Y bende. Gelirik metrimize. Metrimiz biznes ve satış sahasında olan yeniliklerden, yeniliklerin bazara necə təsir göstermesinden, ne cür yenilikler olabilir? Burada dört yol var. 1, 2, 3, 4 diye işarelenibdir. Bunlar onun hakkındadır. Bunlardan danışılır, kıymet artımından, azalmasından vesaire. İndi gelək suallara baxaq. 6.1. Nintendo Wii was introduced in the beginning of the 21st century. Demek Nintendo Wii hakkında burada üçüncü abzasda danışılmıştı. Orada da deyilir ki 2006. ilde. 2006. il hansı zamanı bildirir? 21. əsrin əvvəlini bildirir. Yəni ki, biz bunu true olarak götürə bilərik. Olur cevap A bəndi. 6.2'ye bakarak, changing the way you provide a service is not an innovative way. Okey, yenilikçi yol olarak biz burada dört usuldan danışırız, dört yoldan danışırız. Dördüncü punktta ise hatta deyir ki, changing the way you provide a service. Yani ki, it's an innovative way'de innovatif yollardan danışıldığına göre, bu da onların bir punktu olduğuna göre, bu aslında düzgündü. Ama burada is not dediğine göre təsdiq etmir, inkar edir. Ona göre de biz bunu götüreceğiz false. 6-3'e bakarak, super size is still available in McDonald's menu. Bakarak burada, haradaydı? Birinci abzas, yok, ikinci abzasda verilib ki, they introduce fruits and salads while removing the supersize option from their menus. Yani ki McDonald's meyve ve salatları tanıttığı müddətdə neyini supersize optionları silir menüdən. Silindiğine göre biz deyə bilmərik ki still available. Hələ doğru da olduğunu deyə bilmərik. Olacaq. False bebendi. 6-4'e baxaq. There are only four ways for company can be innovative with their products and service. Okay. Burada deyir ki, there are only four ways. Ancak orada dört yol var deyir. Ama biz burada metinde danışanda baxın. Metinde dedi ki, today we look at four of them. Biz sadece olarak dördüne bakarız deyir bu metinde. Ama bu demek değil ki, orada sadece dört yol var. Ona göre de bu cevabı düzgün götürebilmeliyiz. Sırf bu only sözüne göre biz bu cevabı true götürebilmelik. Bir söz bütün mənanı değişir. Ona göre bu xırda detallara yaxşı fikir vermek lazımdır. Burada cevabımız olacak false. Gəlirik 7-ciyə. Customers who do have a less time. Deməli, müştəriler kimlərin ki az vaxtı var. Az vaxtı var ne demekdir? Çox vaxtın olmadığı demektir. Dördüncü punktda deyir ki, customers who do not have a lot of time. Çox vaxtı olmayan müştəriler might prefer to have their food or their shopping delivered to their home or they might like to do their banking online rather than in actual bank. Okay, burada cümlede deyir ki, müştəriler kimlərin ki, burada şəxslərdən insanlardan söhbət gedir təbii ki, kimlərin ki çox vaxtı yoxdur, nə edirlər? Yeməklərini online alırlar, qapıya gətirdirirlər. Shoppinglerini, alışverişlerini online edirlər. Hatta bankdaki işlerini böyle online görürler. Banka getmirlər. İndi baxırıq variantlarımıza. A'da deyir ki, may like offline banking rather than online. Yani burada demek istiyor ki,
işlerini online görmek yerine offline görürler. Yani ki banka gelirler ama biz de dedik ki metinde vaxtları olmadığına göre online görürler ASAP'ti. B'de deyir ki don't like to do their banking online. Demeli bank işlerini online görmeye hoşlanmırlar ama metinde bize dedi ki prefer their banking online. Ona göre de biz bu cevabı düz götürebilmeliyik. B səhvdir. C'ye baxırıq. Might prefer to cook their meals themselves. Deyir ki, öz yemeklerini özleri pişirmeyi üstün tuturlar. Ama metinde dedik ki, ne? Vaxtları yoxdur pişirmeye. Ona göre de C bende düz götürülebilmez. D'de may choose to eat in restaurants rather than home. Demek D'de deyir ki, yemek restoranda yemek yemeye, evde yemek yemekten üstün tuturlar. Ümumiyyətcə metinde restoranda yemek yemeye hakkında danışılmıyor. Siz fikirləşə bilərsiniz ki, hə, vaxtları yoxdur restoranda yiyip, bu səbəbdən düz götürə bilərəm. Yox. Neyə görə? Ümumiyyətcə fərqi yoxdur ki, qapalı tipli olsun, ya açıq tipli olsun. Eğer verilen variantda sözü keçen her hansısa bir mövzu hakkında metinde danışılmayıbsa biz onu düz götürə bilmərik. Məsələn, restoranlar hakkında danışılmışdı mı? Hayır. Ona göre de bizim D variantını düz götürmek kimi bir seçimimiz yoxdur. Baxırıq Y'ye. Might prefer to have their food or shopping delivered to their home. Eyni cümləni harada vermişdi? Eyni cümləni baxın burada mətndə verib. Ona göre de bizim cevabımız olacak ne? Bizim cevabımız olacak Y bəndi. Demek 8'e baxırıq. 8'e deyir ki, innovasiya bəzən fərqli bazarı hədəfləyən yeni məhsulların hazırlanması deməkdir. İndi bu cümləni bildirən, bu cümlə ilə eyni mənanı verən variant tapmalıyıq. A bəndində deyir ki, innovation always mean. Deməli, burada verib always, ama bizdə mətndə nə verib? Sometimes. Bu bəzən deməkdir, bu isə həmişə. Ona görə A səhvdir. B-yə baxırıq. Innovation, burada deyir, baxın, same market. Ama bizə verilən cümlədə nə demişdi? Different market demişdi. Ona görə B-də səhvdir. Deməli, sizi aim of innovation is developing a new product that targets a various market. Deməli, nə deyir? Deyir ki, innovasiyanın məqsədi müxtəlif bazarlarda yeni məhsul hazırlamaqdır. Ki bu cümle ile eyni mənanı verir. Bizim cevabımız olacak C bəndi. İndi D ve Y'ye baxaq. Innovation is not important. Yenilik vacib değil deyir. Biz cümlede öyle bir söz işletmemişik. Yani bu qara hərflə verilen cümlede öyle bir söz deyilmədiyi üçün. D səhvdir. Y'ye baxırıq. Customer demands are essential. Müştərilərin tələbləri vacibdir. Ümumiyyətcə müştərilər sözü keçmir bu cümlənin içində. Ona görə biz bunu da götürmürük. Olur cavabımız C-dir. 9-a baxaq. To be aware of fərqində olmaq, məlumatlı olmaq deməkdir. İndi variantlardan baxaq ki, hansı ola bilər? Having a knowledge or perception of situation or fact. Fakt və situasiya haqqında məlumatın olmağı. Elə to be aware of deməkdir. Cavabımız olacaq A bəndi. Ona baxırıq. Bir de deyir ki, McDonald's dəyişən bazar tələblərinə necə cavab verir? Necə cavab verir McDonald's dəyişən bazar tələblərinə? Mətndə deyir ki, menüya fruit and salad, meyvə və tərəvəz əlavə edir və size, super size optionları menüdən silir. Demək ki, bunun respondu, McDonald's'ın respondu budur. Mətndə verilən suala cavabı var mı bilin? Var. Biri götürəcəyik. İkiyə baxırıq. Who was the founder of Nintendo? Nintendo'nun tapan esasını koyan kimdir? Burada Nintendo bir konsol game hakkında danışır. Game konsol hakkında danışır ama onun founder'ı kimdir? Kim tapıp, kim arsaya getirip bunun hakkında herhangi bir şahsın adı çekilmeyip bu sebepten ikinci sefti ikini götürmülük. Üçe bakarak. What strategy did Nintendo employ? Nintendo yeni müştəri demoqrafiyasını hədəfləmək üçün hansı strategiyadan istifadə etdi? Strategiyası neydi Nintendo'nun? Baxın, burada deyir ki, qızları və yaşlıları hədəfləyən bir oyun yaradır. Hətta iki oyun yaradır. Cooking Mama and Brain Training. Və Successful Targeting. Yəni ki, uğurlu nəticə əldə edir. Bu demək ki, bunun cavabı mətndə var.
Hansı stratejiden istifade eder? Hemen bu adı çektiğimiz, hakkında dediğimiz stratejiden istifade ettiğine göre. Üçün de cevabı var. Dörde bakarak, what's the most common challenge business face? Demek yeni texnologiyaların tətbiqi zamanı məsələlər üzləşdiyi ən ümumi problem nədir? Hansısa problemlərdən üzləşmək haqqında danışmadı mətndə. Siz burada bu cümləni görüb ola bilər səhv salasız götürəsiz. Ama burada deyir ki, not all innovation will bring success. Bütün yeniliklər uğur gətirmir, deyir. Bu sadəcə olaraq ümumi məlumat kimi, ümumi dipnot kimi sadəcə verir. Ama sizin burada dördüncünü götürməyiniz üçün mətndə ən azı bir çətinlik haqqında danışılmalıdır. Ama danışılmadığı üçün biz dördü götürə bilmərik. Beşte deyir ki, innovasiya şirkətin uzun müddətli davamlılığına necə kömək edir? Yəni ki, bu yenilik, innovasiya uzun müddətli zaman diliminde şirkətə nə cür təsir göstərir? Bunun haqqında danışılmayıb. Ona görə də biz beşi də götürmürük. Cavabımız olur 1 və 3. İndi gəldik ikinci mətnimizə. İkinci mətnimiz sadə mətndir. Victor Hugo'nun həyatı haqqındadır. Birinci abzasda danışır. Victor Hugo neçənci ildə doğulub, hansı əsərləri var, adları çəkilib. İkinci abzasda Victor Hugo'nun siyasətlə maraqlanmağı haqqında danışılıb. Üçüncü abzasda ölkədən sürgün edilmək haqqında danışılıb. Dördüncü abzasda isə necə böyük yazar olduğu haqqında danışılıb Fransız tarixində. İndi keçirik suallara. Birinci sual 1.1. Victor Hugo's most famous novel is The Count of Monte Cristo. Deməli, bu əsər haqqında mətndə heç nə verilməyib. İki əsər haqqında danışılıb. Amma bunların heç biri adı çəkilən bu əsər deyil. Ona görə də cavabımız olacaq false. İkiyə baxırıq. Victor Hugo lived in exile in France for his political beliefs. Deməli, Victor Hugo öz siyasi inanclarına görə sürgündə yaşayıb. Bəli, üçüncü abzasda deyir ki, hökumət onun siyasət haqqındakı fikirlərini bəyənmədiyi üçün nədir? Ölkəni tərk etməyə məcbur edir. Cavabımız olacaq true. 1.3-ə baxırıq. Victor Hugo was primarily known for his poetry rather than his novels. Deyir ki, Victor Hugo romanları əvəzinə poeziyaları ilə bilinir. Burada səhvdir nəyə görə? Çünki burada iki əsər haqqında danışılıb və ikisi də nədir? Romandır. Amma poeziyası haqqında danışılmayıb. Ola bilər yazsın. Hətta burada yazdığı haqqında da danışılır. Amma hansı poeziyalardan danışıldığı haqqında yazmır. Buna görə də biz bunu götürmürük. Biz bu cavabları götürmək üçün nə demişik? Mətndə hər hansısa bir mövzu haqqında ən azı xırda bir cümlə belə olsa danışılmalıdır. Danışılmayıb. Ona görə false götürürük. 11.4-ə baxırıq. Victor Hugo's novels were not well received during his lifetime. Deməli, Victor Hugo'nun romanları yaxşı qarşılanmayıb insanlar tərəfindən həyatı boyunca. Baxırıq. Burada iki romanın adı çəkilir və ardınca da deyilir ki, "These books are loved by many people." Demək ki, bu kitablar çox insan tərəfindən sevilibsə, bu well received olmalıdır. Not well received yox. Ona görə də bu cavabımız olacaq false. 12-yə baxırıq. 12-də deyir ki, üçüncü paraqraf hansı cümlə ilə başlaya bilər? Baxırıq, üçüncü paraqrafda nədən danışılır? Üçüncü abzası. 1851-ci illərdə baş verən hər hansı bir hadisə haqqında danışır. Önceliklə buna fikir veririk. Və Victor Hugo'nun ölkədən sürgün olunmağı haqqında danışır, sürgündə yaşamağı haqqında danışır. Baxaraq buna uyğun hansı variantı seçə bilərik? A'da deyir ki, Victor Hugo was born in France. Deməli, Victor Hugo Fransa'da 1802-ci ildə doğulub deyir. Biz dedik burada 1851-ci illərdə baş verən hər hansısa bir hadisə olduğuna görə 1802-ni qarşısına qoya bilmərik. A bəndə səhvdir. B'ye bakarak, in addition to writing, Victor Hugo was interested in politics. Okay. Demek siyasetle maraqlanırdı yazışılıkla beraber. Bunun hakkında danışılıb ikinci abzasda. Eyni cümleni biz götürük bir de burada yazmalıq təzədən. Ona göre 3'de B bende səhvdir. S'ye bakarak, Victor Hugo faced many challenges
During his lifetime, deməli Victor Hugo həyatı boyunca müxtəlif çətinliklərlə, çoxlu çətinliklərlə üzləşir. Sürgünü çətinlikləri əlavə edə bilərik mi? Bəli. Ona görə də üçün cavabı olacaq S. D-yə baxırıq. Today Victor Hugo is remembered as one of the greatest writers in the French history. Bəli. Bu günləri Victor Hugo Fransız tarixində böyük yazıçılardan biri kimi xatırlanır. Amma bunun haqqında harda danışıldı? Dördüncü abzasda danışılıb və sürgünün qabağına gətirib bunu qoya bilmərik. Ona görə də debəndi səhvdir. Yedə deyir, apart from writing novels, Victor Hugo also wrote poems and plays. Deməli, Victor Hugo'nun nələr yazdığı barəsində sürgünün qarşısına yazmarıq məntiqsiz olar. Ona görə də yebəndə səhvdir. Bizdə nə oldu? S variantı. 13-ə baxırıq. Victor Hugo's novels such as Les Miserables and The Hunchback of Notre Dame are known for their... What? Deməli, birinci abzasımıza baxırıq. Birinci abzasda hər iki əsərin adı çəkilib və ardınca da nə deyilir? İnsanlar tərəfindən sevilir nəyə görə? For their exciting stories and interesting character. Düzdür. Deməli, buna oxşar birini seçməliyik. Variantlara baxırıq. 13-cü sual. A bəndində deyir ki, füsunkar xarakterlər və maraqlı süjet xəttinə görə sevilir. B-də deyir ki, mədəniyyət və ədəbiyyata mühüm təsirinə görə, mədəniyyət və ədəbiyyata mühüm təsirindən danışmadı. Yuxarıda yəni ən azından onun adı çəkilməyib. S-yə baxırıq. S-də deyir ki, cəmiyyətin baxış bucağına necə dərin təsir göstərməsinə görə. Yəni biz burada bu cümlədə bunun haqqında danışmamışıq da. Demək ki, biz S bəndində götürə bilmərik. D-yə baxırıq. Dedi ki, tarixi hadisələrin canlı təsviri. Amma təbii ki, bu səbəbi də göstərməmişik həmin cümlədə. Yedi deyir, kitab dünyasında daimi əhəmiyyəti. Kitab dünyasındakı daimi əhəmiyyəti demir burada. Bizə qalan cavab A bəndi. A-da nə deyirdi? Füsunkar xarakterləri və maraqlı süjet xəttinə görə sevilir. Tanınır daha doğrusu Arnav. Olacaq cavabımız A bəndi. 14-də baxırıq. What does the word exile mean in the passage? Mətndə exile sözünün mənası nədir? Exile dedik ki, sürgün mənasını verir. Yəni ki, ölkədən qovulma, ölkədən göndərilmə məcbur şəkildə. A-ya baxırıq. A-da deyir ki, siyasi problemlər üzündən öz ölkəsindən qovulmaq. Bəli, olacaq nə? Cavab elə A-bəndi. Digər variantlara da baxaq. B-də deyir ki, evi tərk etmək qısa müddətli şəkildə. Deməli, cəza olaraq punishment. Təbii ki, bu deyil, evi tərk etmək yox, ölkəni tərk etmək olsaydı düz olardı. Deməli, S-yə baxırıq. S-də deyir ki, yalnızlıq hissi haqqında kitablarda verilən ümumi bir mövzu. Yəni, heç bir əlaqəsi yoxdur təbii ki, exile sözü ilə. Ona görə S bəndində götürmürük. D-də deyir ki, insanları başqa yerə köçürmək üçün hökumətin qərarı. Təbii ki, hökumət insanları başqa yerə köçürmək üçün verdiyi qərarı bir sürgün adlandıra bilmərik. D-səbdir. Y-də öz dinindən ayrılmağa inanmaq və dindən ayrılmaqla bir əlaqəsi yoxdur exile-in. Ona görə Y-də səhvdir. Bizə qalır A bəndi. 15-də verilən suallardan hansıların mətndə cavabı var? Baxırıq, birinci sualda nə deyir? Victor Hugo'nun yazıcı olmamışdan əvvəl peşəsi nə idi deyir birinci sualda. Mətndə başlayan kimi baxırıq. Mətndə başlayan kimi Victor Hugo'nun yazıları, əsərləri haqqında danışır. Yəni ki, yazarlıq həyatı haqqında danışır. Daha əvvəli yoxdur, bizə verilməyib. Ona görə də bir səhvi götürmürük. 2-yə baxırıq. İki də deyir ki, Victor Hugo sağlığında gördüyü işlərə görə tanınıb mı? Təbii ki, tanınıb. Fransız tarixində önəmli yazıçılardan biri kimi tanınır. Böyük yazıçılardan biri kimi tanınır, deyir 4-cü abzasda. Demək ki, ikincinin cavabı var. Götürürük. 3-ə baxırıq. 3. Victor Hugo yetkin həyatının çox hissəsini harada keçirir? Victor Hugo yetkin həyatın əsas hissəsini harada keçirir? Sürgündə keçirir. Baxırıq, 1851-ci ildə sürgün olunub, düzdür. 1802-ci ildə də doğulub. Yəni ki, 49 yaşında sürgünə göndərilib. Yetkin olduğu bir vaxtda. Və bizə deyir ki, başqa ölkələrdə yaşayıb uzun illər boyunca. Yəni ki, yetişkin həyatın uzun bir hissəsini nə eləyib? Exil sürgündə keçirib. Üçün də cavabı var. Götürürük.
Dörtte değil ki, Victor Hugo'nun ailesi onun yaşlı kariyerine destek olup mu? Victor Hugo'nun ailesi hakkında metinde hiç danışılmayıp buna göre de dörtü götürebilmelik. Beşte değil ki, Victor Hugo siyasi akidesine göre her hansısa bir hukuki problemle üzleşip mi? Bəli, dedi ki, siyasi görüşlerine göre sürgüne gönderilip, bu da onun üzleştiği problemlerden biriydi. Cevabımız olur. 2, 3 ve 5. 16'ya bakarak 16'da deyir ki choose a correct tense form. Düzgün zamanı seçin. My dad this computer for me 2 years ago. Demek biz ne diyerek? 2 yıl evvel ago hansı zamanı bildirirdi? Past simple. Past simple'da fiilimiz hansı formada olur? Qaydalı fiilisi axırına id artırırıq. Qaydasız fiilisi fiil ikinci formasında. Verb 2 formasında olmalıdır. Baxırıq, by fiili bold ikinci formada. Past simple'da bir A bəndi var, bir de S bəndi var. B, D ve Y'de bitmiş zamanlarda olmaz olar. Deməli, A'da have been using deyir, S'de isə had been using deyir. Baxırıq ikinci tərəfə. O zamandan bəri istifadə edir. Əgər hərəkətimiz keçmişdə başlayıbsa və hələ də davam edirsə, keçmişdən bəri hələ də davam edirsə, burada istifadə edirik ki, nəyi? Bitmiş davam edici zamanı, indiki bitmiş davam edici zamanı cevabımız olacak A bəndi. S bəndi de had been using verib. Bəs had been using'i ne vaxt istifadə edərdik? Eğer hareket proses ilk günümüzə kimi gəlib davam etməsəydi, keçmişdə hər hansısa bir zamanda artık bitmiş olsaydı, davam edib bitmiş olsaydı yani, onda istifadə edərdik had been using. Ama günümüzə qədər gəlib çıxdığına göre biz had been using istifadə edəcəyik. Olacak A bəndi. Keçirik 17'ye. Deyir ki, choose the correct sentence in the passive voice. Passive voice son düzgün cümleleri seçin. Baxırıq passive voice'a, baxırıq cümleye. Biz passive voice'a demişik ki, mübtədanı atırıq cümle eyni zamanda kalmaq şərtiyle və to be plus verb 3 verb 7 struktur formasında yazılmalıdır. Tamamlıq gəlir cümlenin əvvəlinə. Baxırıq, burada cümlenin tamamlığı bir information'dır. Bir de them. Her ikisini passive voice'a çeviririk. Bir defa information'a, bir defa da onlara. Baxırıq, bir de deyir, they were sent some information last Monday. Them cümlenin qabağına gəlib olub they. Were sent cümle past simple zamandadır. Past simple'da necə olur? Was, were, plus, verb 3, verb 7 formasında olur. Were sent yazılıb düzdür. Some information last Monday. Biri götürürük. İkiye bakarak some information was sent. Some information tamamlıktı belli. Was sent. Düzü bırakayım ama by them yazıp. Onlar tarafından gönderilmir. Biz tarafından gönderilir. Yani burada by us olsaydı düz olardı. Ona göre iki səhvdi, iki getdi. Üçe bakarak we were sent. Baxın, biz dedik ki, passive voice'a çevrildi, mübtədə atılmalıdır. Ama mübtədəni getirip aşağıya yazıblar. Olmaz. Üçte gedir. 4'e bakarak 4 2 ile eynidir. Tek farklar nedir? By them yerine by us yazılıb. Biz de demiştik ki by us olmalıdır. Çünkü biz gönderirik. Olur cevabımız 1 4 B bəndi. Demeli 18'de deyir ki düzgün preposition seçin. If the travelers leave at dawn, they will reach the top in the morning. Bakarak at dawn. Deməli, down ətli işlədilir. Ümumiyyətcə, qısa zaman dilimi sübh tezdən mənasını verir. Həmişə ətli işlədiləcək. Və in the morning. In the morning, in the afternoon, in the evening qarşısında in işlədilir. Olacaq cavabımız A bəndi. Deməli, daha sonra baxırıq 19'a. Make up the story. Variantlara baxaq. Ən çox 2 ilə başlayan variantımız var. Düzdür. Demək ki, 90% halda cavabımız 2 ilə başlayacaq. Dəqiq əmin olmaq üçün 1 və 6'ya da baxaq. Bir de dedi ki, he decided to give a good advice to his pupils before starting the lesson. Deməli, o karar verir ki, yaxşı bir məsləhət versin. Kim? Yəni, kimis haqqında danışmalıdır ki, daha sonra onun haqqında he deyə bildirsin. Ona göre bir səhvdir, A bəndi gedir. Baxırıq 6'ya. Count 50 before you say anything. Yani burada məsləhət verir. Məsləhəti əvvəli qoymarıq. Çünki bunun əvvəli var da. Kim məsləhət verir? Niyə məsləhət verir? Ona göre altını da çıxırıq. Deməli 2 ilə başlayacaq. The teacher stood with his back to the fireplace on the winter morning. Deməli müəllim bir qış səhəri arxası ocağa tərəf dönüb dayanır. Daha sonra
He decided to give a good advice to his pupils before starting the lesson. O, dərsə başlamamışdan öncə şagirdlərinə yaxşı bir məsləhət vermək istəyir. Deməli, müəllim haqqında danışdı, daha sonra onu Hideyə bildirdi. Ona görə cavabımız olacaq 2-1. Ardına baxaq. Məsləhət verir, düzdür, məsləhət vermək istəyir. Məsləhəti nə olacaq ona baxaq. Before you speak, bax budur. Deyir ki, danışmamışdan öncə fikirlər. Daha sonra ardında burada dedik ki, Count 50 before you say anything important, 100 if it's very important. Deyir ki, vacib bir şey dememişten önce 50'ye kimi sayın, yok çok vacibdirsen onda 100'e kimi sayın. Daha sonra məsləhətin ardından bu gələr, 5-6 olacak. 2-1, 5-6, S bəndində var ancak, cevabımız olur S bəndi. 20'ye bakarak, 20'de deyir ki, məntiq olarak düzgün sonluğu seçin. Cümlədə deyir ki, the storm was so intense that qasırğa o qədər güclü idi ki, fırtına o qədər güclü idi ki, A bəndi. Göy dərhal aydınlandı, səma dərhal aydınlandı, səhvdir. Nəyə görə? Qasırğa güclüdürsə, səma aydınlanmaz. B-də deyir ki, insanlar açıq havada fəaliyyətlərini davam etdirirdilər. Qasırğa olarsa insanlar çöldə qalmaz. B-də səhvdir. S-də deyir ki, günəşli və isti oldu hava. Təbii ki, qasırğada günəşli və isti olmaz səhvdir. D-də deyir ki, güclü yağışlar və güclü küləklər əsdi. Düzgün cavabımız D bəndi olacaq. Y-də deyir, temperatur qəfildən qalxdı. Qasırğada temperatur qəfildən qalxmaz. Ona görə də Y-də səhvdir. Cavabımız olur D bəndi. Bugünkü sınavımızın izahı bu qədər idi. Ümid edirəm ki, hər şey sizin üçün açıq aydın oldu. Gələcək sınavlarda görüşənə qədər sağ olun.